Ötən il 2023-cü ilin sentyabr ayında aparılan antiterror əməliyyatı zamanı artıq erməni silahlı birləşmələri və Qarabağda yerləşən erməni hərbi quldurları tamamilə Qarabağ ərazisini tərk etdi. Qarabağ ərazisində erməni silahlı birləşmələri, erməni əsilli sakinlər və erməni terrorçu dəstələri yoxdursa, artıq sülh məramlarının da burada bir işi qalmamışdır və təbii ki, iki tərəfli razılaşmaya əsasən sülh məramlarının bugünə olan məlumata görə artıq 70-80% Azərbaycan ərazisini, Qarabağ ərazisini tərk ediblər. Yerdə qalan hissələri isə yaxın günlərdə və ya etaplı şəkildə onlar da çıxacaqlar. Bildiyimiz kimi, dünəndə artıq Qazax istiqamətində Azərbaycan-Ermənistan şərti sərhədi deyil, məhz sərhədi müəyyən olundu. Müvəqqət olaraq ora sərhəd dirəyi vurulub və yaxın günlərdə o da sərhəd qoşunları tərəfindən yenilənəcəkdir. Ağdamda bildiyiniz kimi Rusiya-Türkiyə birgə müşahidə məntəqəsi var idi. Artıq həmən müşahidə məntəqəsi də ləğv olunacaq, çünki buna ehtiyac yoxdur. Çünki nə ərazidə erməni silahlı birləşmələri var, nə ərazidə Rusiya sülh məramları var ki,